Türkiye'de meşhur kriminal aktör Sedat Şahin, Hollanda'da infarktan vefat eden kardeşi Nihat Şahin'in defn merasiminde iştirak edib. Unikal.org haber verir ki, kriminal avtoritet polis əməkdaşlarının müşahiyyəti ilə dəfn mərasiminə gətirilib. Yas mərasimi Samsun şəhərinin Bakı rayonunda baş tutub. Qeyd edək ki, Sedat Şahin 2015-ci ildən Türkiyədə həbs olunub. Allah için namaza!